Koronavirusun dövranı dəyişməsindən və xalqla dövlət arasında olan narazılıqlardan danışmaq istəyirəm. Azərbaycan balaca bir dövlətdir, 10 milyon əhalisi ilə. Və Azərbaycan elə bir dövlət deyil ki, burada hər bir insan işlə təhsil olmu. Yəni Həqiqətən də başqa dövlətlərdə indiki dövrdə olduğu kimi Azərbaycanda da işsizlik var və işlə təhfiz olunma sistemi bir az zəifdir başqa dövlətlərdə olduğu kimi. İndi gəlin baxaq görək bu koronavirus nə edə bilər. Alaca bir dövlətə 10 milyon əhalisi olan balaca bir dövlətə hansı zərərləri gətirə bilər. Əsas kütlə harda işləyir? alğı satqıda əsas kütlələr və alğı satqı olan yerlər də kütləvi insan yığını olan bir yerlərdir. Belə yerlərdən də qaçmaq lazımdır, çəkinmək lazımdır. Deməli, insan axını azaldı. Bu 1. İkinci belə küçləvəy yığılan yerləri bağlanılır. Hər dövlətin, hər yer, hər dövlətlərdə bağlanılır. Azərbaycan da ola bilsin e, böyük ticarət mərkəzləri, yəni böyük e, mağazinlər, supermarketlər başlansın. Ola bilər başlansın. Və bu nəyə gətirib çıxarır? Hər bir böyük supermarketdə yüzlərlə insan işləyir. Əgər bu başlansa bu yüzlərlə insan Nəişlə məşğul olmalıdır? Oturacaqlar evdə. Onlara kəs ki, kim gətirib bir köpük pul verməyəcək. Ay xaldı. Heç kim onlara gətirib bir köpük pul verməyəcək. Bunu yadda saxlayın. Və başqa idarələr, başqa zavodlar bağlana bilər. Əgər kütləvi xəstəlik yoluxuculuq başlasa, kütləvi yoluxuculuq başlasa, zavodlar bağlanar, fabriklər bağlanar di darələri bağlanar. Bunlar da yenə də nədir? Gətirib ona çıxardacaq ki, millət oturacağı evdə işləməyəcək və çətinlik əmələ gələcək. Heç kim də onları gətirib evdə yemək verən deyil. Bu danışıram, yəni böyük yol yoluxuculuq olsa, əgər bir dövlətdə. Sonra böyük yoluxuculuq olsa, Xəstəxanalarda yer olmayacaq. Milləti müalicə etməyə. E, aparatlar olmayacaq. Süyni e, nəfəs vermə aparatları var, onlar olmayacaq. Əsas da bu pnevmoniyadır. Ən əsası pnevmoniya xəstəliyi əmələ gəcək. Xəstəxanalarda yer olmayacaq. Bu nə deməyidi? Xalq düzgün müalicə ala bilməyəcək və nə olacaq? qırğın çox olacaq. Qırğın da çox olsa millət qorxacaq, panikiyə düşəcək və hökumətdən nə istəyəcək? kömək. Amma hökumət vaxtında karantin qoyur, hökumət vaxtında yolları bağlayır, hökumət vaxtında lazım olan ə, işləri görür, amma xalq bunu əvvəlcədən başa düşə bilmir. Nə üçün Bakıya giriş var? Bakıdan ə Bakıya giriş yoxdur, Bakıdan çıxış var. Bunu bəzi kanallar var, özünə hörmət etməyən kanallar, YouTube kanalları gedirlər, çəkirlər o cəmaatı yolda duranlardan, ə, provatsır və tərirlər ki, düzgün rəy almasınlar. Heç əgər sən belə özünə hörmət edən bir kanalsansansa, dövlətə və xalqı hörmət edən xalqsansansa, de də bu millətə bu çatdır ki, nə üçün Bakıya giriş yox ə, yoxdur, çıxış var. Bax bunu niyə başa salmırsan millətə və əniyə hə, başa saldı bu millətə ki Bakının əhalisi həddindən artıq çoxdur. Balaca bir şəhərdir, amma əhalisi həddindən artıq çoxdur. Xastaxana ola bilsin, çatmasın bu millətə. Başa düşüsüm, ona görə də Bakının girişi azaldılar ki, hərə öz rayonunda, hərə öz yaşadığı yerdə, öz rayonunda qeydiyyatda olduğu rayonda tez müalicə ala bilər, ki, Bakıda xəstələnsə, Bakıda yoluxsa, kim də onu Bakının təzə rayonuna aparan başa düşürsünüzmü? Hər hansı öz qeydiyyatı olduğu yerdə olsa, bir o qədər gözəldir, amma Bakıdan çıxış açıqdır nəyə görə? Bakını bir az azaldsınlar milləti. Yəni ki, böyük şəhərdir, yoluxuculuq da burada tez baş verir. Böyük şəhərdə yoluxuculuq tez baş verir. Yəni millət axlı çoxdur, millət birliyib bir yerdə olmağı çox olduğuna görə tez bir-birini yoluxdururlar. Bunu xalqa necə çatdırmırsınız ki? Hə, ay özünə hörmət etməyən kanallar düşüb cəmaatın videosunu çəksin ki, siz necə orada deyirsiniz ki, mən razı deyiləm, mənim xoşuma gəlmirsən. Başa salın bunu ki, ay qardaş bunu rəqəbət edib ki, xaos qaranmasın dövlətdə. Xaos, başa düşürsünüzmü? Yol oxucu yenə də deyirəm, çox olsa, xəstələr çox olsa, Azərbaycan kimi dövlətdə 10 milyon ailəsi olan bir balaca dövlətdə bunun qabağını almaq olmaz. Dövlətdə xaos əmələ gələr, hər yer bağlanar. Cəmaət evdə oturub 5 köpük pul qazana bilmir. Evdə uşaqlar acından qırılırlar. Siz bunumu istəyirsiniz? Ha? Hə? Olmaz belə etmək. Başa düşürsünüzmü? Hökumət nə deyirsə, onu edin. Hökumət həm öz öz, öz, öz interesini güdür öz xeyrini güdürür. Dövlət öz xeyrini güdür ki, bu millətdə xaos düşməsin və xalqın da eyni zamanda xalqın da mənfeyini güdür ki, xalq çox yoluxmasın. Bilirsinizmi? Bir var, sənin xoşuna gəlməyən iş, bir də var. Bu həqiqətən olunmalıdır, amma sənin xoşuna gəlmir. Bunlar başqa-başqa şeylərdir. Bir var düzünə olan iş, amma sənə xoşuna gəlmir, bir də var düzünə olmayan iş. Həqiqətən yenə də sizə çatdırıram ki, yenə də təkrarlayırəm ki, əgər balaca bir dövlətdə 10 milyon əhalisi ilə Azərbaycanda xəstə sayı çoxalsa, Azərbaycana xaos düşər və tez bir zamanda hamı bir-birinə, yəni ki, bir kvadrat metrə düşən əhali sayı Azərbaycanda həddindən artıq çoxdur. Və Azərbaycanda xəstələr əhali çoxalacaq, başa düşürsünüzmü? Çoxalacaq. Və hər yer bağlanacaq. Ham oturacağı evində alqı-satqı dayanacaq xaos. Bunum istəyirsiniz. Odur ki, yenə də bütün öz millətindən artıq dərəcədə xahiş edirəm ki, dövlətin verdiyi koronavirusa əsasən, dövlətin verdiyi bütün göstərişləri yerinə yetirəsiniz ki, nə dövlətə zərər gəlsin, nə xalqa zərər gəlsin, nə də millətə heç kimə zərər gəlməsin deyə riyayet edin göstərişlərə başa düşürsünüzmü başqa o kanallara qulaq asmayın o provatsirovatı xalqın hər bir hadisəsindən istifadə edib öz mənfeyini güdən kanallardan baxmayın onların provatsirovatı edirlər xalqı qıcıqlandırırlar hər bir işdə təsvir edirsinizmi hökumət qanun çıxardı ki xalqı qorusun tez yoluxmaqdan bunun istifadə edir xalqı dövlətə qarşı qaldırır tüprüyəm sizin kanala Bu kadar